bilirsiniz, bu bir neçə gün öncə Yasamalda Meşə Tipli Parkın açılışı olmuşdu. Və həmin parkda dövlət başçısının çıxışı olmuşdu ki, bu yerləri zəbt etmişdilər, hissələrə bölüb satmaq istəyirdilər. Biz də həmin o hissəni kəsib Azərtaca istinadla efirimizdə vermişdik. Az sonra Azərtac bizim o kəsib verdiyimiz hissəni şikayət eləyib YouTube-a ki, niyə bunu veriblər? Demək ki, hələ də hökumətin içində bu bəzi qüvvələr var ki, onlar hətta prezidentin çıxışlarına qarşıdırlar. Mən başa düşmürəm, Azərtac xeyr ola, sən dövlət qurumusan, hər bir müstəqil medianın da vəzifə borcudur ki, sizə istinadan xəbər versin. İndi mən neyim ki, prezidentin yanına bizi buraxmırlar çəkməyə. Sizi buraxırlar və biz də məcburuq sizə istinadla xəbəri verək. Biz də sizə istinadla veririk və orada Kərəm Həsənovdan danışırıq. Siz də həmin hissəni götürüb şikayət verirsiniz ki, bizim kanalı bağlatdırasınız. Təbii ki, bunu bacara bilməzsiniz. Biz onun hüquqi yollarını bilirik və o məsələni də həll etdik. Amma mən buradan müraciət edirəm aidiyyatı qurumlara, Azərbaycan dövlətinə ki, araşdırın görək bu Azərtac kimi işləyir. Dövlət orqanı kimi işləyir ki, biz ondan istinadla material veririk, loqası qalır, istinad edirik ki, materialı Azərtaca istinadən təqdim edirik, adam durur şikayət edir. Nədir? Kərəm Həsənovdan danışmışsan. Kərəm Həsənov prezidentin köməkçisidir. Dövlət nəzarəti məsələləri şöbəsinin müdürüdür. Niyə? Bu ölkədə heç kimlə danışmayaq, deyə onda biz. Kimlə danışırsan o olmaz, bu olmaz, bundan danışmaq olmaz, ondan danışmaq olmaz. O toxunulmazdır, bu toxunulmazdır. Yaxşı, bəs kimdir? Ancaq prezidentdən danışmaq olar. Prezidentdən danış, problem yoxdur. Amma bunlardan danışma, bu mafiya babalarından danışma. Bu Kərəm Həsənovun. Bir dəfə danışmışam, bütün millət tökülüb Reaksiya TV-yə məlumatlar göndərir. Bunun dayısı Rahib Kərimov Cəlilabad rayon Kənd Təsərrüfatı İdarəsinin rəhbəri, uzun illərdir oranın rəhbəridir, etmədiyi iş qalmayıb orada. İlqar Əmisoğlu, Günəşli Parkının rəhbəridir, heyvandarlıq kompleksinin. Digər qohumlar rayonda mühüm vəzifələrdə işləyir. Cəlilabada ayrılan pullar deyir, mənimsənilir. Bunu mən danışmıram, millət danışır. Hələ bir hissəsini oxuyuram mən buradan. Hansı ki, haqqında araşdırma gedir. Araşdırırıq, bir jurnalist araşdırması aparırıq. Olmaz axı belə. Gedir Azərtaca göstəriş verir, prezidentin köməkçisidir deyənə, Azərtac da bizim kanalı şikayət edir ki, niyə bizim materialı yaymışsınız? Azərtac dövlət qurumudur. Prezidentin görüşlərini, səfərlərini çəkən media qurumudur. Və hər bir mediada ona istinad etməlidir. Biz indi məcbur qalmışıq. Mən elə istəyirəm yeri gəlmişkən dövlət başçısına müraciət edim. Hörmətli cənab prezident, sizin materialları qoymurlar bizim efirdə getməyə. Biz sizin çıxışları vermək istəyirik, şərh vermək istəyirik bunlara. ASTV istinadən vermək olmur. Azərtaca istinadən vermək olmur. Şikayət eləyirlər. Necə olur, başqa kanallar verəndə şikayət eləmirsiniz, biz danışanda şikayət eləyirsiniz. Yaxşı, hara istinadından verir? Bizi buraxmırlar prezidentin yanına. Olan görüşlərində, səfərlərində biz çəkə bilmirik, iştirak edə bilmirik. Bunlar da imkan vermirlər. Olmaz axı belə. Demək ki, kimlərsə əslində dövlətin içində elə məhz dövlətin başçısına qarşıdır. Onun danışdıqlarını imkan vermir müstəqil media şərh etsin, göstərsin. İndi məcbur qalırıq, danışanda mən efir rejissoruna tapışırmışam, verməyin bunlardan heç nə. Şəkillə göstərin, şəkil verin. Olmaz belə. Necə olur, digər televiziyalar verir, onlarda problem yoxdur. Məhz biz danışanda problem var. Şikayət olunur. Bir dəfə də Heydər Əliyevin, Allah rəhmət etsin, Səngərdən bir çəkilişi var idi. Biz bunu saytların biri, məşhur saytların biri, hökumət saytlarındır, bir nazirin pul verdiyi saytdır. O yaymışdı, ona deməlim, həmin o videonu götürüb biz də yaymışdıq. Həmin o sayt məni YouTube-a şikayət eləmişdi ki, bizim materialımızı yayıb. Hansı ki, həmin o vaxtda, 90 neçənci ildə, həmin o sayt yox idi. Həmin adamlar da müxalifətdə hakimiyyəti söhürdülər.
Hardan oldu sizin materyalınız? Her vasıtayla çalışırlar ki Reaksiyon TV'ni sustursunlar. Olmasın, danışmasın. Hərəsi bir tərəfdən təzik elətdirir. Mən indi bugün açıq bəzi sözləri demirəm. Kanalımızı şikayət verirlər YouTube'a. Facebook səhifəmizi şikayətə verirlər. Nədir? Siz burada təhqir olunmursunuz. Söylmürsünüz. Tam obyektiv. Ola bilər bir sansızca bir sözü düz deyərik, birini səhv deyərik. Ola bilər də, yəni bu bizim danışdıqlarımızla Quran ayəsi deyil ki. Bunun üçün bir medianın üzərinə bu qədər gəlmək olar mı? Bu qədər baskılarla, təziqlərlə üz-üzə qoymaq olar mı? Kanal dəqiqədən bir şikayət eləmək olar mı? Çox şükür ki, biz rəsmi fəaliyyət göstəririk. Şikayət verirlər, sənədləri təqdim edirik YouTube'a, göndəririk, falan, izah edirik ki, burada məsələ budur, budur, məsələni həll edirik. Amma baxıram ki, bəzi adamlar bunun qarşılarına məqsəd qoyublar. Misal üçün, bir deputat var, Jalə Əliyeva. Bir dəfə seçki vaxtı bunun məclisdə tost deməyini qoyub vermişdik. YouTube'a şikayət verdirdi, videonu sildirdi YouTube'dan. Daha doğrusu, mən özüm sildim. Baxdım, şikayət dalacağım, benim gizliliyimi, nə bilim, ihlal ediyor, nə bilim, nə ediyor. Bu belə yanaşma olar mı? Hansı gizliliyini? Biz bunların əlindən hara gedik? Mən ona görə dövlətin başçısına, Azərbaycan dövlətinin qarantına, bizim Azərbaycanda müstəqil medianın qarantı olan Azərbaycan dövlətinə və onun başçısına müraciət edirəm ki, bu adamlar bizə imkan vermirlər işləməyə. Kanalımızı şikayət verirlər. Bu Kərəm Həsənov haqqında danışmışıq. Prezidentin köhəni olsun. Prezident özü dəfələrlə deyib ki, bu ölkədə toxunulmaz məmur yoxdur. Hər kəs xalqın xidmətçisidir. İndi ay hörmətli Kərəm müəllim, sizi toxunulmaz eləyən nədir ki? Və danışdıqlarım havadan deyil axı, bu konkret faktlara sökənir. İndi nə qədər insanlar müraciət edib, biz Reaksiya TV-də çəkir yolları ki, zaman zaman göstərək təqdim eləyək. Danışdıqlarımızın sübutu olaraq. Və dəyərli izləyicilər, biləsiniz ki, bizim tək gücümüz sizsiniz. Sizə güvənirik. Və bunların da bizi bağlatdırmaq istəklərində o dayanır ki, bugün Reaksiya TV Azərbaycanda baxılan bir televiziyadır və ictimai fikrə təsir edən bir televiziyadır. Bunu da edən sizsiniz. Sizin verilişlərimizə mütəmadi baxmağınız, bəyənməyiniz, paylaşmağınız bizim danışdıqlarımızı ictimailəşdirir. Eyni zamanda, bilirsiniz, dövlət başçısının çıxışı oldu və o çıxışında konkret adlar çəkdi. Sokarın adını çəkdi, Azalın adını çəkdi, Azər Enerjinin adını çəkdi ki, dövlət tərəfindən bunlara vəsait ayrılıb. Bəs bunların dövlətə verdiyi nədir? Biz bax bunu artıq 2 ildir danışırıq. 2 ildir danışırıq ki, bunlar dövlət hesabına maliyyələşirlər, dövlətə heç nə vermirlər. Sokar borcludur. Hansı ki, bugün əsas bizim iqtisadiyyatımızın təməlindən biridir. O borcdur, bu borcdur. Hamısı ver gəlsin deyir, ver deyir, ver. Biri ala deyən de yoxdur. Mən də verim deyən yoxdur. Hamı ver deyir. Bəs yaxşı, bu nə vaxta qədər belə davam eləməlidir?